Aziz tamaşaçılar, həftənin dördüncü günü gəldi və biz sizinlə bərabərik. Biz bugün istedadlarımıza bizimlə sən deyəcəyik. Ona görə də ekrana yaxın əyləşin. Bugün ölkəmizin müxtəlif bölgələrindən maraqlı istedadlar gəldi, toplaşdı. Və onu da söyləyim ki, bugün artıq istedadların toplanmasının sonuncu həftəsidir. Bunu bilin, sonuncu həftə. Bu həftə seçilənləri də qəbul etdikdən sonra inşallah növbəti mövsümdə biz sizinlə Tanıdım Səni 3 layihəsində görüşəcəyik. Bax, o seçilən istedadlarla. Yəni, bugün çox məsuliyyətli bir gündür. Düşünürəm və ona görə də istəyərdim ki, diqqətlə izləyəsiniz. Nəhayət ki, seçimlərə son veririk bu həftə. Və bu həftədən sonra artıq seçimlər olmayacaq. Ona görə də bugün fikirləşdik ki, Həm müsiflərimiz diqqətli olacaq, həm siz diqqətli olacaqsınız, həm elə biz diqqətli olacaq ki, son ən yaxşıları seçib Tanıdım Səni 3 layihəsinə salmaqdan ötürü. Odur ki, diqqətli olaq və biz başladıq. Telefonda oyun oynamaqdan yorulmayan, saatlarla cizgi filmi izləyən, Üstəlik, oxumağa da vaxt tapan iştirakçını siz də tanıyacaqsınız. Mənə dünən söylədilər ki, dünən o sırağa gün söylədilər. Mən həqiqətən də görməmişəm, amma ki, bu uşağın istedadı haqqında o qədər danışdılar ki, doğrudan özümə də çox maraqlı gəldi. Söylədilər, 3 yaşı var, hələ iş deyəsən 3 yaşı, yoxsa 3 yaş yarımdır mı söylədilər, bilmirəm dəqiq. 100-dən çox şeir bilir, mahnı oxuyur. Gözəl rəqs eləyir. Yəni, 3 yaş yarımlıq bir uşağın belə bir 100-dən çox şeir bilməsi həqiqətən də mənə çox qeyri-adi gəldi. Birazdan onu sizə təqdim eləyəcək, o da riqqətli olun. Və hal-hazırda siz studiyamızın ekspertlərini, qonaqlarını, münsiflərini sizə təqdim eləyim. Respublikanın əməkdar müəllimi Azərbaycan Milli Konservatoriyasının baş müəllimi Qəzənfər Abbasov. Xoş gəldiniz. Respublikanın əməkdar artisti Nuriyə Hüseynova. Xoş gəldiniz. Müğənni Könül Kərimova, xoş gəlmişsiniz, gözəl sənətkar. Prezident mükafatçısı, Respublikanın əməkdar artisti, Azərbaycan Milli Konservatoriyasının dosenti Anar Şuşalı. Xoş gəldiniz və musiqiçilərimiz Yengibar Binəqədilinin ansamblı, xoş gəldiniz, alqışlayırıq ürəkdən. Tarifaçımız Abbas Əhmədov, sintezatorda Natiq Tağzadə, qarmoni ifaçısı Mahir Qədimov, nağara ifaçısı Sadıq Cəfərov, Qoşanağarı ifaçısı İlhamiz Əliyev və ansamblin səs rejissoru Fəxri Məmmədzadə. Fəxri gəlməyib mi bugün? Yoxdur mu burada Fəxri? Yoxdur. Və bağlanırıq gözləmə otağımıza. Təranə. Xoş gördük Zaur bəy. Xoş gördük. Hər kəsi də salamlayıram. Axşamınız xeyir olsun. Axşamı xeyir olsun Təranə. Və icazənizlə mən gözləmə otağının ilk qonaqlarını cütlüyü təqdim eləmək istəyirəm. Bax, bu ailə valideyni Kürdəmir rayonundan gəliblər Zaur bəy. Aha. Qızları 11 yaşlı Mənzurə Abdurrahmanovanı dəstəkləmək üçün gəliblər və qeyd edeyim ki, bu qızı dəstəkləməyə dəyər, çünki o qarşısına bir məqsəd qoyub. İnşallah gələcəkdə xalq artisti fəxrədinə layiq görürlər. Bravo! Xalq artisti olmaq istəyir. Bəli. Bir də Zaur bəy, siz bu qızı görən kimi tanıyacaqsınız. Çünki o bizimlə sən verişinin Kürdəmirə həsr olmuş günündə çıxış eləyib. Ay, hə, o Mənzurə. Bəli, və siz onun çıxışını bəyənmişsiniz. Nə gözəl, nə gözəl. Valideynlərlə bir yaxından tanış olaq, heç onda valideynlərini görməmişdik. Buyurun. Axşamınız xeyir olsun. Hər kəs salamlayıram, mən də. Maşallah, o qədər 11 yaşı göstərmək. Çox balacaqsan, sən orada necə oturacaqsan? Təranə, orada necə? Otur görüm hələ, nətər oturabilirsin? Zahar bəy, en az payaq elə bildim ki, 6-7 yaşı var, təəccübləndir. Mikrofonu da tənzimlə hələ özün üçün. Aha, yaxşıdır mı? Biraz da istən yaxınını saxla.
Biraz da yuxarı qaldır. Əla. Hazır. Aha, Tərana, buyur. Bəli, bax, baxıram ki, balacadır. Yəni, hiç yaşını göstərmir, amma o qədər belə rahatdır, sakitdir. Bayaq da deyirəm ki, birinci çıxış eləcəsən, deyirə, hazıram. Haradan da ona bu qədər özünə inan? Nə bilim, valla, uşaq vaxtlarından, uşaq yaşlarından elə o oxumağa başladı. Radiodan, televiziyadan muğam ifadçısı olmaq istədi. Həm də Gülyaz xanıma qulaq asır, Təyyar müəllimə qulaq asır, onlar kimi xalq artisti ad almaq istəyir. Həyəcan yoxdur maş. Heç vaxt onda həyəcan olmayıb, həmçədən qalib. Abala elə bilirsən ad almaq asandır, deyil. Cavad 100 ildə oxuyur, ad ala bilmir, elə bilir elə ad almaq asandır. İndi zar bəd, deyil niyyətin hara mənzilin orada, niyyətlə gəlir. Tək el olsun Tərənə, eşidək mi qızımızı, bir özəl bir deyəcəkləri var mı? Heç bir deyəcəm yoxdur. Uğurlar arzulayam. Uğurlar arzulayam. Buyur Mənzurə. Kürdəmirli balamız. Thank you.
Halal olsun o kürdəmirin çörəyi sənə. Gözəl, gözəl. Ləzzətli oxudu, hə? Xoşunuza gəldi mi? Bəyəndiniz mi? O zaman söyləyin bizimlə sən. Bizimlə sən. Yox, olmadı, olmadı. Bir, iki, üç. Bizimlə sən. Artıq getdi, oturdu orada. Hə? Otursun mu Qəzənfər müəllim? Bəli. Ben onun yerini oturmalıyım. Onun yeri oradır. Valla, mən çox şey düşünürəm. Mən düşünürəm ki, bu uşağın iddiası var xalq artisti olmağa. Bu uşağın iddiası, burada oturanlar, valla biz iddialı olmamışıq. Çağırıqlara getmişik. Ona görə gecə alırsınız da, adam gərək iddialı olsun. Biz iddialı olmamışıq. Amma qızda iddia var, həm də talant var. Qızım, sən xalq artisti olacaqsan, şöhrət ordenini də alacaqsan. İstiqlaliyyət də alarsan, qızım, vaxtından qabaq. Prezidenti mükafatını da alacaqsan, sən maşallah. Amma yetər ki, bunu rayonla gətirsinlər, burada təhsil alın. O, bizlə də artıq. O, tanıdım səni layihəsində 20 nəfər olacaqsa, 15 nəfər olacaqsa, onun içindəsən artıq. Bəli, bəli. Artıq onların arasındasən. Zahar bəy, çox maraqlıdır ki, belə bu bir məsəl var, el məsəli, deyir, işıqlı cücə artıq yumurtadan məlumdur. Bu uşaq sanki incisənət üçün doğulubdur. Siz onun yaşına baxın, onun səhnədə oturuşu, onun hərəkətləri, onların musiqiyə münasibəti. İstedatlı doğmalıdır. İstedat, artist, hər adam artist olmalıdır. Bütün damarları ilə oxu, bayaqlarının damarlarına bax, hamısı bu belə-belə görsənir dərisindən artıq. Hələ mən bir şey üzrə istəyirəm. Ki verdiniz mənə? Ən belə profesional xanəndələr səviyyəsində ifa elədi. Bəli, bəli. Çünki Mənsuriyə oxumaq asad bir məsələdir. Həm də Seygah elədi. Seygahı da hər adam oxuya bilmir. Səsin, sahib səslərin düzgün səslənməsinə riayət etmək lazımdır ki, səs tənzimlənsin. Bizim səsin hələ qulağımda cingildir. Bəli, bəli. Onda da hələ qulağımda səsin. Bu səhaitin üstündə elə xırdalıqlar elədi ki, mən dəhşətə gəldim. Qəzənfər müəllim. Qavalda ritmi çox düzgün tuturdu, yəni ansamblindən eyni qaydada və ritmi çox düzgün özünə şahit edildi. Musiqi duyumu çox düzdüydü. Bu yaşda bu cür istedatla, bu cür peşəkar oxumaq, nə bilim, fitri istedat budur. O bizimlə də artıq. Budur fitri istedat. Həm də... 10! Mənimizə yavrum sana. 10! Həm də mikrofonun səsinin gücündən hərdən, bilmirəm, fikir verir, səs istəyirdi. Notdan biraz kənara çıxsın, amma özünü tənzimləyib qoymurdu. Çox istəyirdim. Bravo. Və Anar bəydən 10 aldın. Və Nuriyə xanımdan 10 üstəyə gəl 10 aldın. Bravo. Bizimləsən, qızım, bizimləsən. Tərana valideynləri sevindi yəqin ki. Zahar bəy sevindi də sözdür bu. Heç nə deməyə sözüm qalmadı. Baxın, sizə bir şey deyim. Sentyabr ayından Allah qoysa biz Tanıdım Səni layihəsini başlayırıq və qızınız həmin Tanıdım Səni layihəsində heç bir əlavə, müsabiqə olmadan həmin yarışmadadır, biləsiniz. Bildinmi? Biz səndən bir müqavilə də imzalayacaq. Bu müqaviləyə əsasən sən heç bir yerə gedə bilməzsən. Yalnız və yalnız bizim kanalda və bizim yarışmada olacaqsan, sən artıq bizimkisən. Bildinmi onu? Artıq valideynlərindən çıxdın, artıq mənim qızım oldun. Ay Allah, evə gedəndə qızımı öldürəcək, mənə zeylə televizor söndürün, orasını görməsin. Və keçən növbəti qəhrəmanımıza Tərənə, buyur. Gəlin, Zahar bəy, ikinci iştirakçımız Kənan Rəhmanzadədir, bu vokal ifaçısıdır. Anası Tünzalə xanım yanımdadır. Deməli, 11 yaşı var onun, Rəşid Behbudov, Azər Zeynalov, Xuraman və Fidan Qasımovlar dinləməyi çox sevir. Özü fortepiano təhsili alır, 5 saylı uşaq incəsənət məktəbində həm də vokal dərsləri alır. Evin tək övladı olmasına baxmayaq, qətiyyən ərköyün deyil, anası onunla yerdən göyə qədər razıdır. Qulaq az, onlar Lənkərandandılar mı? Əslən oradandır Zahar bəy, amma Bakıda yaşayırlar. Bax, bir şey deyim, onun bir bacısı da olmalıdır. Xeyr, bacısı yoxdur. Yoxdur mu? Yox, tək övlad. Mən Lənkərana gələndə bir 6 il bundan qabaq, 5 il. O Kənan idi mi? Bir qızla oxuyurdular bir yerdə. Xeyr, o deyil. O Kənan deyil. Orada da bir Kənan görmüşdüm mən, elə bildim o da, o da belə vokal ifaçısıydı. Dəqiq o deyil, hə? Bəli, o deyil. Aha. Buyur Tərənə, əlavə bir deyəcəklər varsa, yoxsa qarşılayaq. Dinləmək istəyir. Qarşılayaq. Buyur, gəlsin Kənan. Xoş gəldin Kənan.
əsl vokalçılar kimi gəldilər, belə-belə ədəb ərkanla, təmkinlə. Al mikrofonu, o birisi mikrofonda al, biraz söhbət eləyək, sonra başlayaq da oxumaq. Elə gələn kimi oxumaq mı istəyirsən? Xoş gəldin. Xoş gördüm. Necəsən? Yaxşıyam, sizin də siz. Kefin yaxşı deyil elə bir. Yo, yaxşıdır. Yaxşıdır? Niyə vokal imkanları, vokal sahəsinə getmək istədin? Həvəsim var idi, xoşum gəlir vokal. Xoşun gəldi. Hansı ifaları bacarırsan, dünya klassiklərinə müraciət edirsən mi, yoxsa? Edirəm, bəli. Bəs o uşaq mahnıları var, məsələn, deyək ki, elektronikanın macaralarında belə bir mahnı. Onu bilirsən mi sən? Bilirəm. Bilirsən mi? Krılatı Kaçeli'ni deyirsən. Aha, Krılatı Kaçeli. Bilirsən mi onu? Birazdan onu mənim üçün oxuyarsan mı? Yaxşı oxusan onu da istəyəcəm səndən. Onda bu birisi mahnını oxu, davam. Buyur, o birisi mikrofonu al. Vokal müəllimin kişidir mi, yoxsa qadındır mı? Vokal müəllimin qadındır? Qadındır, bəli. Aha. Yəni, onun bir təsiri var mı səsin pastanovkasına? Nə demək istəyirəm? Adınız nə oldu sizin? Kənan. Kənan, al mikrofonu zəhmət olun. Çox təmiz səsi var oğlanın. Mən ümumiyyətlə vokal səsləri tam belə tuta bilmirəm də, açığını deyim. Niyə? Çünki bilmirsən ki, biç səsdir, yoxsa harada oxuyur, falsetdir, yoxsa nədir. Adam onu tuta bilmir, amma siz daha mükəmməl bilirsiniz. Yəni ki, o diskant dediyimiz bir səs növü var, diskant. Bu, oğlan uşaqlarında keçid mərhələsinə qədər olan bir səsdir, səs tonudur. Və elə uşaqlar var ki, o artıq belə anatomik bu cür qurulubdur. Və keçid prosesində də səs dəyişəndə artıq bu ola bilər tenor olsun, artıq böyük səslərdən gedir söhbət, yəni böyüklərin səs diapazonuna gedir. Bu uşaqda nə səs dinləyir? Tenor, bu indi diskantla oxuyur və diskantla doğurçu səsin arasındadır bir yer, yəni keçid yerindədir. Birdən yuxarılarda yuxarını orada oxuyur, diskantda oxuyur, amma aşağılarda
gəlir belə, belə biraz məşğul olmaq lazımdır və daha da yaxşı tələffüz elə. Yaxşı səsdir. Bəli, amma oxuyacaq. Amma təmiz, görürsüz səsləri təmiz tutur çox. Yəni təsəvvürü var, müəllimi də işləyir, amma mən təklif edirəm ki, əgər ürəyin istəsə, Milli Konservatoriyaya gələ bilərsən, mən sənə biraz da necə deyirlər, bəzi şeylərdə bəlkə kömək ola bilərəm. Bravo. Təşəkkür. Bir dənə o mən deyən mahnını oxuya bilərsənmi? Bir balaca, heç musiqisiz, müşahidəsiz, o birisi mikrofonu al. Xoşum gəlir o mahnıdan mən. Görüm necə oxuyacaqsan. Yo, na mesesi aprile, v starom parke da je sneg, i veselye kacheli nachinayut vse razbeg. Забито все на свете, сердце замер в груди, только небо, только ветер, только радость впереди, только небо, только ветер, только радость впереди, смывая выше. Geldiğiniz zaman sırf yaşınıza uygun. Bak biri var sen aziz dost sözünün anlayışını hele bilmezsen dost nedir? Hiç adam gelir bir yaşına çatır, gelir 60 yaşına çatır sonra der ki ay Allah benim hiç bu hayatta dostum yokmuş ki. Ama vallahi doğru deyirəm. Ama biri de var uşaq mahnıları, siz uşaqsınız. Körpələrimize ait olan mahnılar var. Bak Mənzuriyanı oxudu adam ama çok çetin de o da gerek özüne uygun bir mahnı seçsin. Bir muğam seçsin, bir şey seçsin ki özünüzü təqdim edəndə bir uşaq görək səhnədə, bir körpə görək, o abu havanı yaşayaq, o saflığı yaşayaq. Anladın mı? Yəni yaşınıza uyğun şeylər oxumağa çalışın gəldiyiniz zaman. Buyurun. Amma çox üzr istəyirəm, siz dediyinizdə həqiqət var əlbəttə ki, amma bunlar bu mahnılar, bu əsərləri seçdikdə biz onların zövqünün formalaşmasını görürük. Onların yüksək zövqdə olmasını görürük. Zaten onların seçdikləri yol onların zövqünün nə demək olduğunu bəlli eləyir. Yəni adam muğamdadır, gəldi oturdu, bilirsən ki bunun zövqü nədir artıq. Adam vakalı seçib, vakalda belə deyək də əlavə nəsə başqa şeylər olmur ki, bilirsən ki artıq zövqü nədir. Ona görə mən söylüyorum ki, uşaq mahnılarına müraciət eləsəniz daha gözəl olar. Artıq sondur, son həftəmizdə. Əlqərəz, buyurun bizim münsiflərimiz. Mən sadəcə qısa deyəcəm ki, hər ikisini çox bəyəndim. Yəni hər ikisində mən hər zaman bunu söylürəm ki, bizə lazım olan şey əsas Allahın verdiyi o istedaddır ki, o istedad var, o bacarıq var. Kiçik xatalar, yəni ki, onda da var, bu balaca qızımızda da var. Onu mən xəta saymıram, çünki bunlar yaş etibarilə çox küçüktürlər və üstəlik də bunların təhsil aldığı, bilmirəm, məktəb, müəllim, bilmirəm, var mı? Amma həm də yaşları da o deyil. Yaş o deyil, yaş deyil. İnsan yaşa dolduqca puxtələşir, daha çox təhsilləşir. Və mənə görə hər ikisi çox gözəl. Aydındır. Xalları isə biz reklamlardan sonra görəcəyik ki, münsiflər sənə neçə xal verdilər. Son həftədə sən digər müsabiqəmizə, böyük bir yarışmamıza düşəcəksən, yoxsa yox, hər halda valideyn indi çox böyük həyəcan içərisindədir. Ki, övladı sonuncu həftədə çıxış eləyir, o böyük yarışmaya düşə biləcək, tanıdım sən üç layihəsində iştirak eləyə biləcək, yoxsa yox, bugün burada verilən xallardan çox şey asılıdır. Oxuması onun başına bəla oldu. Dörd dəfə mahnısı yarımçıq kəsildi. Bu dəfə canlı ifası ilə o münsiflərin rəğbətini qazanacaqmı? Biz davam edirik və münsiflərimizin xallarını görək zəhmət olmasa. Beləliklə, Könül xanım. 10 verdi Könül xanım. Anar bəy. 10.
Nuriyə xanım 10 və Qəzənfər müəllim 10. Təbrik edirik səni. Və sənə də nə deyirik? 3-2-1. Bizimləsən deyirik. Gəl əyləş zəhmət olmasa. Təranə. Sarbək, bəli. Növbəti qəhrəmanımız kimdir? Aha, Növbəti qəhrəmanımız Zaur bəy, Habil Məmmədovdur. Əslən Ağdam rayonundandır, 28 yaşı var. Aha. Və əksər istedadlı kənd uşaqları kimi onun da oxuması qoyun quzunun yanında başlayıb. Sənətin orada gəlsin. Və hazırda Qarabağ Bülbüləri ansamblının üzvüdür. Və Zaur bəy, mən düşünürəm ki, o bura yəni cəsarət sahibidir ona görə ki, özü də müəllimdir. 28 yaş olmasına baxmayaraq, Bakı şəhərində fəaliyyət göstərən Ağdam rayon Gülabılı kənd uşaq musiqi məktəbində muğam ifaçılığından dərs deyir, xanəndələrin üzrə dərs deyir. Görək qabiliyyəti necə göstərəcək və onu dəstələmək üçün dostu gəlib. Nə deyərdiniz, nə arzulayam? Mən ilk növbədə bu verilişə baxan bütün tamaşaçıları salamlayıram. Zaur bəyə salamlayıram və müsləyətləri salamlayıram və Habil dostuma da uğurlar arzulayıram. İnşallah, yaxşı olar. Buyur.
çıxdı məncə. Niyə bəmdə oxumadın ki? Niyə o bəmdə oxumadın? Hə? Orada getmir mi səs, işləmir mi orada? Ben niye orada oxumadım? Niye illah deyilə bu qışqırmağa meyillisiniz gələndə? Nə üçün? Buyurun Nuriyə xan. Mən öncəliklə Qəzənfər müəllimə əyləşibdi. Qəzənfər müəllimin mənim də üzərimdə haqqı çoxdur. Bəlkə də onun yanında söz demək düşməz. Amma artıq biz bir kollegayıq, bir yerdə işləyirik, dərs veririk, tələbələr yetişdiririk. Heç kimsə də məndən inciməsin. Mən hər zaman sözüm düzün deməyi xoşlayan bir insanam. Qərəzli adam da deyiləm. Yəni, mən bu uşaqlar, bunlar bizim gələcəyimizdir, bizim millətimizin balalarıdır. Bunların sağlam olması, sağlam düşünməsi, sağlam ifaları bizim xeyrimizədir, ölkəmizin xeyrinədir. Bir çox xanəndələr gənc nəslin, yeni nəsli ki gəlir oxumağa, onların oxu mədəniyyətini çox geriləyir. Bilirsiniz bu nədir? Oxu mədəniyyətini geriləyir, yəni nə deməkdir? Bu sözün məsuliyyətini də mən dərk edirəm, efir vasitəsilə deyirəm. Onların çoxsu, bax təsəvvür edin, elə bilirlər ki, çox zəngülə vurmaq, çox ucadan, zildən qışqırıb oxumaq sənət göstərməkdir, sənət deməkdir. Yox, o sənət demək deyil. Obrazdan oxumaq lazımdır. Musiqi cümlələri bir-birini tamamlamalıdır. Zəngülələr bir-birini tamamlamalıdır. Sözün mənası itməməlidir. Bütün bu şeylər çox önəmlidir. Bir saat zəngülə vur. Bilinir ki, sənin səsin gözəldir, bilinir ki, sənin geniş diapazonun var, sən xanəndəsən. Xanəndə üçün böyük diapazon mütləqdir, amma o demək deyil ki, sən açıb cibimin gözünü, pul çoxdur, töküb xərcləməlisən, lüzumsuz hara gəldi. Buna deyirlər israfçılıq, buna deyirlər səsin ifrat dərəcədə israfçılığı. Gül kimi gözəl səsi var, doğrudan gözəl səsdir. Allah rəhmət eləsin, Səxavət Məmmədovu anıqdırır bizə, yad eləyir, ruhu şad olsun. Firuzu xatırlayır səsi, yəni eyni kənddən siz eləmi? Gülablıdan deyilmi siz? Yox, nə fərq eləməz, nə fərqi var? Qarabağ da gələn gözəl səslərdəndir. Amma bir az nizamlamaq, onu cidalamaq lazımdır. Çox önəmlidir bu. Gözəl səsin var, heyifdir. Qədrini bil. Mənim çox xoşuma gəldi, nə xoşuma gəldi? Yəni, o bir yoldur, bir üslubdur. Yəni, Səxavət Məmmədov üslubudur, Səxavət Məmmədov ifaçılıq tərzidir. Yəni, o da qeyri-adi bir oxumaqlardandır. Mən Nuriyə xanımı da mən razıyam. Çox o zillərə qaçmaq, qışqırmaq, Əlbaba müəllimə Allah can sağlığı versin. O müsabəqələrdə də qışqırma, sözünü yəni deyə, aydın tərzdə sözünü. Yəni, qışqırmağa ehtiyac yoxdur. Yəni, düşün ki, bir konsertdir, sən belə oxuyursan. Bir saatda, bir saat, saat yarım bir insan oturub sənə bu qədər qulaqsa bilərmi o qədər zillərdə qışqırmağına? Yəni ona kim qulaqsa bilər ki adam? Yox, Zahar Məlim, özü də o qədər oxuya bilməz. Söz səs də ona çatmaz. 10 dəqiqə sonra səs istərsəmiz qaralacaq, səsin yorulacaq sənə. Ona görə də elə tanallıq seçməliydin ki, bir az yumuşaq olsun. Buyurun, xallarınızı göstərin və Anar bəy, buyurun. Mən demək istəyirəm ki, əlbəttə ki, razıyam deyilən sözlərdən, deyirəm ki, musiqi ruhun qidasıdır, ruha sığal çəkməlidir. Yəni, bir əgər ifaçı... Lazım olanda zil, lazım olanda bəm, orta... Səsin zili bəmi olar, şükür Allah ki, var bizim ifaçımızda, amma mütləq o məşğul olub, biraz da öz üzərində çalışmalı. Mən bir də bir söz deyəcəm, çox-çox üzr istəyirəm. Hər bir insan özünə məxsusdur, hər bir insanın səs temiri onun özünə məxsusdur. Səxavət Məmmədovun səs xüsusiyyəti ona məxsus idi. Onun zildə də, bəmdə də səsinin zəngülələri o qədər gözəl idi ki, yəni saatlarla doxusaydı insan yorulmurdu. Bu demək deyil ki, mən də elə oxumalıyam, sən də elə oxumalısan. Bu biri də elə olmaz bu. Aydındır. Könül xanım. Sözümü deyim. Sözünüzü də deyin, xalınızı da göstərin. Yəni, mən də deyilənlərə qatılıram, amma mən demək istəyirəm ki, bəlkə də bir az gec başlamışdan, hər şeyin öz vaxtında lazımdır. Ona görə kiçik yaşlarının, bu sənət belədir ki, kiçik yaşlarından başlansa, yəni bu xırda da olsa bu səhvlər olmaya bilərdi. Yəni, xüsusən də bu yaşda sən həddindən artıq, nə bilim, daha peşəkar göstərmək olardı özünü. Aydındır, xallarınızı görək. 9 xal gəldi Könül xanımdan. Nuriyə xanım. On verdiniz. Sadəcə səsi gözəldir deyən 10 verirəm, amma çox işləmək. Qəzənfər müəllim, 10 və Anar bəydən 9 xal. Təəssüflər olsun, bu xallarla sizə bizimlə sən deyə bilməyəcəyik. Uğurlar arzuluyuruq sizə. Uğurlar arzuluyuruq. Tərənə, buyur. Zahar bəy, növbəti iştirakçımız Mir Sultan Həsənzadədir.
13 yaşlı muğam ifaçısıdır. Şirvan şəhərindən gəlib. Bayaq da anonslarda qeyd elədiyi saatlarının cizgi filminə baxır. Aha. Telefonda oyunlar oynamağı çox sevir, amma oxumağa da vaxtı çatır ki, 2-ci və 3-cü muğam festivallarının diplomantıdır. 5 ildir nənəsinin himayəsində yaşayır. Valideynlərin yolları ayrılandan sonra nənə onu himayəsinə götürüb və bütün tədbirlərdə onu müşahidə edir. Nənə balasıdır. Bəli, nənə balasıdır. Əntiqa xan, öz Azar bəy bilirsiniz nə deyir? Mənim nəvəmin ilahi səsi var. Deyirəm, ilahi səs nədir ki elə? Nəyi nəzərdə tutursunuz? Həmişə onun müəllimi, İrşad müəllim deyir ki, onun iynə kimi səsi var, ilahi səsi var. Həmişə başımızı ucaldır bütün tədbirlərdə. Yəni, qeyri-adi səsi var. Qeyri-adi səsi var. Böyük minnətdaram. Mən elə bilirəm ki... Zahar bəy, üzr istəyirəm. Buyurun, buyurun. Mən də belə çox maraqlandım ki, o ilahi səs nədir? Aha. Onu dinləmək istəyərdik ki... Dinləyək görək bu görün. Nənənin çox sevimli nəvəsi. Mikrofonu tənzimlə özün üçün. Biraz da yuxarı qaldır. Aha. Buyur. Oxuya bilmədi. Amma səsin yaxşıdır, qorxma, oxu. Bəlkə oradan bir dənə yoxlayaq, hə? Bir balaca. Yeah.
məsələ. Qarşıda reklamlarımız var. Reklamlardan dərhal sonra isə sənin xallarını görəcəyik ki, sən bu yarışmaya düşəcəksən, yoxsa yox. Biz devam edelim. Müsiflerimiz beğendiniz mi bu balamızın sesini? Anam bey beğendiniz mi? Mir Sultan'ı beğenmemek gayri mümkündür. Allah korusun. Allah korusun söyledi Könül Hanım. Su kimi temiz ses. Bəli, şeffaf. Su kimi temiz ses. Şeffaf, güzel. Ve ağılla, güzel ses var ama ağılla onu idare edin. İdare elədi. Bəli. Qəzənfər müəllim? Çox ustalığına noxudu. Yəni tanallığı əvvəlcə aşağı idi, onu dəyişdirdik. Məncə çox doğru etdiniz onu siz. Sübut elədi ki, səni düzgün oxumaq. Özünə inam hissin həmişə olsun. Məllim baxırsa, sən bir dəfə ağzını açanda o bilir ki, sən hara qədər oxuya bilərsən. O bilsəydi ki, sən bir ton yuxarı oxuya bilməyəcək, sən heç onu deməzdi. O gördü ki, sənin səs imkanların gedir, ona görə dedi ki, yerindən oxu dedi. Bildin mi? Və xalları görək. 10! 10! 10! 10! Hər kəsdən 10! Sevindin mi? O zaman bayaq dediğim mahnını bir bende oxundan. Ama birden körüyersen, yaxşı gelmesin bırak kimi. Xalları silmeyecekler onsuz da. Ver mənə onu. Ver mənə. Teymur əmi kimi saxlayayım yanımda. Bir dənə görək nə eləyəcək o? Aha, buyur. Bilmirəm, istəyir musiqi ilə. Aha, ben insan değil miyim? Sən başda onlar sənə bir tanallıq verəcəklər. Yo, o bəmdir. Ben insan deyil miyim? Ben götürdün. O çok zilden gelmelidir. Alkışlayırıq senle vəziyyətdə səni. Gəl. Və Tərənə. Zahar bəy, indi isə 7 yaşlı rəqqasəmiz gəlir. Güney Səfuri Ələkbərli. Anası Günel xanım yanımdadır. Deməli, 5 yaşından Səfuri balamız Maşdağa qəsəbəsindəki Mədəniyyət Evi nəzdindəki rəqs dərnəyinə gedir. İndi Zahar bəy, siz təsəvvür edin ki, sizi o qədər çox istəyir ki, bir ildir namaz qılanda dua edirmiş ki, qismət olsun Zahar bəy görüm və qismət olsun onun verişində iştirak edeyim. Nə qədər sizi qürətdə istəyib ki, onun duası qəbul olunub. Allah qorusun, Allah qorusun. Düşünürəm ki, əgər inşallah anası kövrəldi, düşünürəm ki, inşallah yaxşı xallar yığar. Gəl gözəlim. Yığmasa da ən azı arzuya nə edəcək? Heç mən istənilməsi adamıyam. Valla. O qədər çox istəyəcək adamlar var ki, neymirsən mən çox istəyəcəm? Efirə çıxartdığıma görə... Canım! Neyəcəksən bizim üçün? Rəqs eləyəcəksən görəm. Sapsarı cücələr oxşuyursan, o balaca cücələr olur, hə? Dıngılı dıngılı. Analarının yanında belə gəzən, sarı tiklərdə təzə-təzə belə quruyan cücələr olur, onları oxşuyursan. Gözəl mi rəqs eləyirsən sən? Çox gözəl rəqs eləyirsən. Bax, yaxşı rəqs eləməsən. Gəl rəqs elə görək, necə rəqs eləyəcəksən. Aha.
Çok güzelsin, çok güzel de rəqs elədin düşünürəm ki. Və bir də ki, bu musiqini belə yaşayaraq oynuyordun. Həqiqətən də adamlar var ki, bütün elementləri bilər, əli necə qaldırmaq lazımdır, necə yendirmək lazımdır. O, bütün o detalları bilər, amma ki, ruhu olmaz, ruhu oynamaz. Amma sənin bugün burada ruhun oynuyordu və çox gözəl görsənirdi. Çox şirin. Ha, bəyəndiniz mi? Buyur yerinə zəhmət olmasa, dayan orada zəhmət olmasa. Aha, münsiflərimiz. Beğendiniz mi? Onun da ruhuna, o küçük ruhuna vali oldum. Ki o ne güzel ifayla hareketleri yanında saklayıp, zarifliğiyle, güzelliğiyle. Ben sana bugün 10 kıymet yazacağım. Aha, Nuriye Hanım. Ben de düşünürüm ki bu yaşta çok balacadır. Çok hevesi var. Yani musiqiye ve rəqsə hevesi var. Ve bir de güzel bir musiqi ifayla. Sarı gəlin. Elə mən sarı gəlinə müraciət etdiyi üçün. Mən çox bəyəndim. Özü də şirin bir qızdır. Şəkər. Və bir ildə dua eləyir ki, Allaha dua eləyir ki, Zahar bəyin proqramına gəlsin, burada uğur qazansın. Canım. Bunu kəsmək olar. Həyəcanlısan? Hə? Niyə bu qədər həyəcanlısan? Al mikrofonu, verin ona zəhmət olmasa mikrofonu, görün niyə bu qədər həyəcanlıdır? Çünki siz məni efirə çıxartdığınız üçün. İndi burada həyəcanın varmı? Ürəyin belə tup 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 eləyirmi? Görəsən, oynamayanda. Oynamayanda tup tup eləyir. Oynayanda tup tup eləmir. Yox. Oynayanda ürəyə dayanır. Adam ürəyə dayanmaz axı. Adam ürəyə dayandısa bitti her şey. Təsdiq eləyir. Oynayanda öz dünyasına qalır. Harada olsan, bak sarı gəlini rəqs eləyəndə nə düşünürdün sən oynaya oynaya? Bilmirəm. Fikrin haradaydı? Əllərimi necə eləyim deyə, yoxsa? Əllərimdə. Əllərində idi fikrin. Əllərində çox gözəldi amma. Ha, neçə yaşın oldu sənin? 7. 7 yaşın oldu. Maşallah olsun. Hörüklər sənin özününküdür. O hörüklər sənin özününküdür. Öz saçlarındır. Öz saçların balacadır. Hara qədər səninkidir? Ay, keçəlsən sən. Ha? Aşağıdan hörüklər. Aşağıdan hörüblər. Çox yaraşdı amma sənə, çox yaraşdı, həqiqətən də. Pop balaca sarı bir cücə oxşuyursan, xallarınızı görə zəhmət olmasa, dəyər müsiflərimiz. Aman, hər kəs sənə 10 verdi. Təşəkkürünü bildir müsiflərimizə, təşəkkürünü bildir onlara. Ah, canım mənim, canım. Allah sənə olsun. Sən gitmedin baban, evet sən git, Beyzadem. Otur orada, otur orada, otur o gagaların, bacıların yanında. Gəl. Tərana, buyur. Növbəti iştirakçımız kimdir? Növbəti iştirakçımız 24 yaşlı muğam ifaçısı Zahar bəy Əliş Cəfərli. Özü Bakı Humanitar Kollecində xalq artisti Gülyaz Məmmədovadan dərs alır. Anası Xuraman xanım oğlunu dəstək eləmək üçün Bərdə rayonundan gəlib. Əliş həm də mərhum sənətkarımız Səxavət Məmmədov sənətinin vurğunudur. Aha. Onu da qeyd edim ki, fonoqram oxumaqdan qətiyyən xoşu gəlmir. Bir dəfə baş... Xoşdurəm də belə iştirakçıları. Bir dəfə baş... Əli dolu gəlsin. Çox sağ olun, çox təşəkkür edirəm, minnətdaram, siz sağ olun. Buyurun, buyurun, buyurun. Münsiflərimiz də belə gəlsələr yaxşı olar. Yoxsa gəlirsiniz, oturursunuz, sakit, sakit. Quru, quru, gəlin, oturun, gedin. Nə etirəm elə gəlib, oturma. Bu qabalını gəl alsan. Hə, Tərana, buyur, davam elə. Bəli, çünki bir dəfə tədbirdə oxuyanda Zahar bəy texniki səbəblərdən mahnısı 4 dəfə yarımçıq qalıb. Tərana, elə demək ilə, indi burada da kəsiləcək. Yo, canlı, canlı oxuyacaq burada. Özə söz verir ki, həmişə canlı oxuyacaq bundan sonra. Futbola həvəsi var, bir müddət futbolla məşğul olub, sonra atıb nədənsə. Nədə bir istedadlı bir gənc bənziyir. Anası da deyir ki, çox istedadlıdır oğlum. Görək necə olur. Buyursun.
başı toz, ağlar kulak başı toz. Zineti serbi çemenlerin
Bir saniye. Bizden hemişe zövk alıp erbab-ı merfeyi. Alemin seyrine gel, alemin seyrine gel. Gör ne güzel ülfet var ayağıma. Her gülün, her çiçeğin ayağım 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 ayağım. Her gülün, her çiçeğin öz adı, öz sureti var. Kulak as bülbülün avazına, sevda demi kulak as bülbülün avazına, sevda demidir. Bu çemen güllerinin, bu çemen güllerinin birbirine ülfeti var. Mola vahid, azacık sakit olan mevdisimi yeriz. Şur dəstgahını biz xaş edək tazınız. Mola vahid, mola vahid, azacık sakit olan mevdisimiz. Şur dəstgahını biz xaş edək tazına. Əmman, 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 biz azaman, əmman, əl dələ dələ. Teşekkür. Ya bu alkışlar okuyanlar için, daha senin için de öyle özüne çıkmayacağım. Zarafat ederim, sana da geldi bu alkışlardan bir pay var. Kısa reklamlarımız var, reklamlardan sonra... Ha? Aha, reklamlarımız olacak Gazanfer Mellim. Sizi her zaman efirlere çağıranda, harasa gedende, ancak öyle pedagog, müellim, müellim o kadar deyirler, ad da verdiler Azerbaycan'ın emektar müellimi. Yani bu cürek güzel elə, bir ifa... Okuyanlara ancak halk artisti, emektar artist verirler. Müellime de emektar, haniyede emektar müellim. Siz okuyan mi? Azerbaycan'da... Siz bu cür okumak harda var, ne dersiniz? Bu hiç harda olmayacaktı da ama yadınızı saklayın ki, Azerbaycan tarihinde cemi 4 nefer emektar müellim hanende var. Siz düşünün ki, emektar müellim halk artisti. Bəli. Nerman Əliyev emektar müəllim kimi getdi, dünyanı da tərk elədi. Üçüncü Qəzənfər Abbasov, dördüncü Gəncədə Sərdar Bağırova təzə veriblər. Cənab Prezident Gəncəyə gedən zaman, Gəncənin yubiley törənlərində... İnşallah, bəli. Növbəti dəfə biz sizi belə təqdim eləyirik. Əməkdar, müəllim, xalq artisti Qəzənfər. İnşallah. Valla, baxın, bir insanın nə qədər yetişən nəslin üstündə zəhməti var. Bəli, bəli. Yəni, nə qədər tələbələri bugün saymaqla bitməz. Bəzən söylüyürlər, mən bir dənə ifadəni xoşlamıram, mən bunu deyəcəm, bu mənim şəxsi fikrimdir. Bəzən deyirlər ki, filan kəsin heç müəllim olmağına ehtiyac yoxdur ki, elə oxuyub biz ondan öyrənmişik. Mən qətiyyən bundan razı deyiləm. Müəllim odur ki, xanəndə böyük sənətkar, biz hər zaman onu deyirik ki, baxın, bu sənətkarlar çoxdur. Bəzən deyirlər ki, filan kəs oxuyub, elə biz ona baxıb oxumuşuq, heç onun tələbəsi olmağına ehtiyac yoxdur ki. Xeyr, belə deyil. Zahar müəllim, mənim iki böyük müəllim olub, Nərman Əliyev və Arif Babayev. Bu balaca şeydir və digər müəllimlərdə öyrənmişəm. Elə mən efirlərdə oxudum, kimsə məndən öyrəndi deyə bu müəllim deyilməz ki ona. Bəzən bunu çox vaxt müğənnilər söylüyürlər, nəyəsə xatir. Filan kəs elə bizim üçün müəllimdir də, məktəbdir. Xeyr, məktəbdə müəllim zəhmətini çəkir. Xırdalığından tutmuş, ta o boğazları xırdalıq etməyinə tutmuş, hamısına xırdalığına dəstək olur, onu oxumağına istiqamət verir. Ona görə də müəllim müəllimdir. Gəlin, qatmayaq heç nəyə bir-birinə. Qısa reklamlardan sonra buradayıq. Gəlinə davam edirik. Qəzənfər müəllim, bəyəndiniz mi ifanı?
Bəyəndim, bəli. Amma yaxşı olardı ki, öz yolu ilə oxusun. Həddindən artıq öz yolu mənə elə gər gözəl olardı. Öz nəfəsinlə oxu, öz səsinlə oxu. Yamsılamaq az bir şey deyil, böyük bir şeydir. Amma müəyyən vaxta qədər. Mən də cavan vaxtı bütün xanəndələri yamsılamışam. Yaqub Məmmədovu, Arif Babayev, Allah can sağlığı versin. Onlar, nə bilim, Xan Şuşun iskini, hamını yamsılıyordum. Təllim Mütəllimovu yamsılıyordum. Amma bu günlər mən öz yoluma gəldim, çatdım. Nərman Əliyevi yamsılamışam, müəllimimi. Amma hər kəsin öz yolu olmalıdır. Sən artıq öz yolunu seçən vaxtındır. Sən öz səsinlə oxusan, yamsılamasan, gözəl olar. Aydındır. Nuriyyə xanım? Məncə də insan iç dünyası. Yamsılayanda kimi yamsılayırdı? Ruhunu oxumalıdır, duyduğunu oxumalıdır. Yəni, mən yamsılamaq deyəndə o istifadə edirdi Səxavət Məmmədov, rəhmətliyin boğazının o öz ifasını haradasa döndərirdi Səxavət Məmmədov. Bundan öncə oxuyan oğlanda daha çox hiss olunurdu. Nəyini ki bunda? O üslubdadır. O demək olar ki, oradadır. Oradadır. Heç onu oradan ayırmağa dəyməz. O çox gözəl. Yəni, mən deyərdim ki, seçdiyi repertuar da özününkü deyildi. Yəni, o özü deyildi də orada. Elə bil ki, nəyinsə xatirinə oxuyub, mən özünə də dedim reklam arası ki, sən mahnını, repertuarı düz seçməmişsən. Çünki bir az bundan öncə mən Gülyaz xanımla, onu da salamlayıram, onunla bir duyetini eşitmişdim. Çox fərqli oxumuşdu, açığı xoşuma gəlmişdi. Amma elə bil ki, bugün başqadır, o başqadır. Yəni, seçim bir az diqqətli olur. Aydındır. Anar bəy? Mənim fikrimcə, sənət ciddiliyi tələb edir. Və artıq 25 yaşında o deməkdir ki, sən bütün ciddiyyəti ilə sənətlə məşğul olmalısan və ortaya hazır bir məhsul verməlisən. Və mən bunu fikirləşirəm və deyirəm ki, iştirakçımız öz üzərində çoxlu çalışmalıdır və dayanmadan, yorulmadan çalışmalıdır. Tort gətirəndə belə olur, yığıb baltalıyırlar, fikirləşəcə varmazdım. Məncə, yaxşı olar gələcəkdə, hələ qabaqdadır, indi ciddi məşğul olmalıdır. Buyurun, Nuriyyə xanım. Məncə də düşünürəm ki, qulağa astığımız bu körpələrin ifasında olan mükəmməllik, qulağa astığımız böyük yaşda olanların oxumağı ilə müqayisədə körpələr daha mükəmməl ifa edir. Məncə, daha çox məşğul olmaq lazımdır. Bəlkə onlar, məsələn, bir az böyüyürlər, sonra toya falan gedirlər, başları qarışır, artıq o sənətlə məşğul olum, püxtələşim, daha o sənətin sirlərinə yiyələnim deyə düşüncəsindən uzaq düşürlər. 5-10 manat pul qazanmaqdan ötürü qaçırlar toylara, bəlkə ona görə belə körşalırlar. Bəlkə də bir neçə illər, bəlkə də bir neçə illər bundan öncə bu belə olardı. Amma indi mənə elə gəlir, müasir dövr, zaman getdikcə tamaşaçını da aldatmaq olmur. Hətta tamaşaçının qulağı, düşüncəsi, musiqi olan münasibəti bir də görürsən ki, musiqi təhsili almış bir insandan qat-qat üstün olur. Biz buna rastlaşırıq tez-tez. Bu deməkdir ki, zövq məsələsi var, duyum var, hissiyat var. Önəmli olan şey bunlardır. Bir də ifada mükəmməlliyi olmalıdır, mütləq olmalıdır. Xallarınızı görək o zaman. Nuriyyə xanım, 9 verdi. Könül xanım, 9. Anar bəy, 9 və Qəzənfər müəllim 9. Bizdən bu qədər. Təşəkkür edirik gəldiyin üçün. Gəldiyin üçün minnətdarıq. Tərənə, bəyəx anası orada kövrəlmişdi, gözyaşları tökürdü. Zahar bəy, anası deyir ki, qurban demişəm, 10 xal alsın, bütün münsiflərdən qurban kəsəcəm. Həyəcanlı deyindir. Yazıqdır o qoyun, kəsməsin. Dəyməsin o qoyuna. Evi uğurları hələ inşallah qarşıdadır, cavandır, nə yaşı var? İnşallah, yanında kimsə var. Bəli, Zahar bəy, yanında Elçin Əhədovdur. Oğlu Kənan Əhədovu dəstəkləmək üçün gəlib. Oğlunun 24 yaşı var, muğam ifaçısıdır. Sumqayt Musiqi Kollecini bu il bitirdi. Müəllimi də xalq artisti Zabit Nəbzadədir. Onun səsini hətta müəllimləri belə mərhum sənətkarımız Qulu Əsgərovun səsinə bənzədirlər. Bax, sənə bir şey deyim, Təranəm. Mən videosuna baxanda, videosuna ilk dəfə mən qulağı asanda, mən də onu hiss eləmişdim. O xırdalıqları haradasa oxşatmışdım mən də. Ona görə bəyəndim əslində dəvət eləməyi, ona görə qərar verdik. İndi valla bilmirəm ki, ona müsiflərimiz necə yanaşacaq, amma Qulu Əsgərovun sənəti o qədər böyük, o qədər gözəldir ki, valla səsin bənzəməkdir. Deyəndə adam artıq xoş gəlir. Həm də deyilər, çox gözəl qəzəl deməyi var bu oğlanın, bu gəncin. Onu da sınayarıq. Sınayaq. Belə onda mən də elə maraq göstərəm ki, necə olacaq. Ata deyəsən danışan deyil, hə? Valideynlər nəsə danışan deyilər bugün. Çox sağ olun, Allah razı olsun sizdən. İndi kimin qəzəli məsələn çox xoşlayır, xaş Bilmirəm, valla, özündən soruşun. Evə yaxşı pul gətirə bilirmi bu uşaq? Özündən soruşun, zəhmət olun. Eşidirsiniz mi? Deyir, özündən soruşun. Yox, mən atadan soruşuram.
Bugüne kadar əziyyət çəkmisiniz, evə biraz pul gətirə bilirmi, kömək eləyə bilirmi? Xeyr, hələ ki heç bir məclisə gedir. Hələ kisədən yer, qara kirintılığından yer hələ ki. Hələ sizdən gedir. Bəli. Bu nə vaxt, bu yekə bığı burma kişidir, bu nə vaxt keyif qazanacaq, özü işləyəcək, özünə bir gün ağlayacaq? Nə vaxt özü məsləhət bilər onda? Neçə yaş? 24 yaşında oğlan qazanmır, bu nə deməkdir? Valla, uşaqlarınızı o qədər belə sığallaya-sığallaya, tumarlaya-tumarlaya adamlar var ki, 16-17 yaşından özü qazanır, gəlir, təhsil. Valla, mən də elə-elə olmuşam. 16-17 yaşımdan, universitetə gəldiyim illərdən ancaq özüm qazandım, özüm işlədim. 24 yaşında bığı-burma evdə saxlayırsan, nə lazımdır ki, qoy işləsin, qazansın, pul qazansın, evə gətirsin. Mən də biraz belə, o biraz tumarlayıb ora qədər gətirmişlər, oradan sonra dedim ki, daha əl çəkin, buradan sonra özümlükdür, bənə dəyməyin daha. Amma biz 4-cü sinifdən sonra orta məktəbdə oxuyanda, pambıq yığıb, axşam da tərəsində... Onu mən də getmişəm yığmağa, pambıq yığıb. Mən nə demirsən, onu deyirəm. Ona getmişəm, amma mən neyini yerdim pambıq yığmağa gedəndə? Görürdüm ki, məndə yüngül olur axı da. Özümlə bir yekə butulka su götürürdüm, istadırdım altını, pambıqın, ki qafana qoyanda ağır gəlsin. Axşam-axşam olanda biraz yaxşı pul gəlsin əlimə. Ya da qumdan zaddan götürüb pambıqın arasında tökürdüm belə o bardonlara, yığdıqca. Sudan belə qarışdırırdım, biraz ağır gəlirdi. Çünki mən o boyda pambığı yığa bilməzdim ki, o qədər. Bir də qoza zadda atırdım içərisinə ki, ağır olsun. Hə? Nə söylürsün? 4-cü sinifi bitirəndən sonra o ibtidai məktəbdə, 5-ci sinifdə biz pambığa gedirdik o vaxtda. Mən də getmişəm. Harca 1-2 il belə biz tərtərə gələndə getmişəm. Pambıq yığımında demək olar ki, o 3 ay dövrdə biz pambıq yığardıq. Əla, əla. Bax, görürsən, insanlar haradan əziyyət çəkə-çəkə gəlir. 4-cü sinifdən, 5-ci sinifdən, sən hələ 24 yaşın var. Qara kişinin tılığından yeyirsən hələ ki. Başlayaq. Çiçeklerin uçan kuşların yan sensiz.
Aldandın şöhrətə, aldandın. Biraz ürəyə toxunan mahnılar da oxuyundan. O mahnı bilirsən mi? Hə? Yo, yo, o mahnından ötürü mənim ürəyim gedir. Bildiniz mi hansıdır? İlk eşkin şahidi gözəl bulağa bir bax. O mahnını o qədər sevirəm. Özdə onu o qədər yanğılı oxuyub ki, Qula Əsgərov həqiqətən də... Amma Qula Əsgərovdan əsər alamət görmədi axı. Bəncə də. Dediniz ki, dedilər ki, Qula Əsgərov yamsılıyır. Yəni, onun səsinə yaxın səsdən, amma onunla nəsə alır. Öz səsi ilə oxudur. Öz səsidir. Nə bilim, mən videoda elə işitmişdim. Yəqin telefonu zəif olub, mənə elə gəlibdi. Amma uçatmışdım mən oradan. Bəyəndiniz mi, Anar bəy? Bəyəndiniz mi? Xoşunuza gəldi mi? Valla, mən yenə deyirəm, müzik istəyirəm Anar bəydən. Ümumiyyətlə, bu sənət tələb eləyir ki, vaxtında başlayasın. Hər şey vaxtında, zamanında. Yəni, yenə deyim ki, gecdir, gec. Artıq bu yaşda, indi sən çox hazır olmalısın, tam hazır vəziyyətdə olmalısın. Ancaq... Artıq bitkin bir xanəndə olmalıdır. Bəli, o yaşda, 24 yaşda bir insan. Gec mi üstünə düşdü? Zahar müəllim, bilirsiniz, yetkin xanəndə olmaq üçün 11 illik bizim uşaq musiqi məktəblərimiz var. Bülbül adına orta ixtisas musiqi 11 illikdir. Nuriyyə xanım da orada dərs deyir. Mən də orada dərs deymişəm vaxtı ilə. Və 4 il, 3 il oranı da bitirmişik. Mən də köyün xanım. Musiqi kolleci var və milli konservatoriya var.
İncəsənət Universiteti var ki, burada ali təhsil alırlar və 2 illik də, 3 illik də magistratura pilləsi var. Bu pillələrdən yəqin ki, birisini keçməmsən. Bir texnikum oxumusanmı, musiqi məktəbi oxumusan, haran oxumusunuz? Musiqi kolleci. Mən bunu hiss edirəm ki, bunda biraz təhsil var, amma sən özü mükəmməl deyirsən. Musiqi kollecinin, Sumqayıt Musiqi Kollecinin gözəl müəllimləri var. Yəni, hamısını mən tanıyıram və salamlayıram onları. Sənin ancaq yetişməyin ancaq özündən asıldır. Müəllim müəyyən qədər sənə təhsil verib. Sən öz üzərində mükəmməl işləməlisən. Aha, aydındır. Anar bəy? Mən də belə fikirləşirəm ki, ciddiyyəti ilə məşğul olmalıdır. Bunda buraxdığı çox şeylər var, həlbəttə ki, zamanı buraxıbdır, bir fövdə verib. Amma indən belə əgər ciddi məşğul olmaq istəyirsə, yəni gecə gündüzü olmamalıdır, çalışmalıdır. Gec deyil, heç bir təhsil heç bir vaxt gec deyil, öyrənmək gec deyil. Buyurun, Nuriyyə xanım. Məncə də mükəmməllik istəyirik. Məsələn, muğam ifa etdi mahnının arasında. Məsələn, ayaq eləməli idi, gəlib mahnının notuna düşməli idi ki, orada tamamlansın, bir-birin tamamlansın. Məsələn, o olmayınca o mükəmməllik itir. Qırılır elə bil. Əlbəttə ki, qırılır. Onlar hamısı çox böyük şəkdir. Və oxuduğu o mahnıda bizim gözəl xanəndəmiz Əlbaba Məlimədəva. Musiqisi idi. Sözləri də Mikail Müşluqa məxsusdur. Buyurun, xallarınızı görək. 8 9 9 və 9 Sərənə? Bəli, Zaur bəy. Valideyindən bir narazıçılıq olmadı. Qurban deməmişdi ki, o valideyin. Yox, deməmişdi, amma. Xeyr, Allah razı olsun. Amma hiss elədim ki, nəsə. Yox, heç bir şey hiss eləmədim. Yaxşı. Heç nə hiss eləmədi. Biz də heç nə hiss eləmədik. Uğurlar arzuluyoruz sizə. Sərənə, növbəti qəhrəmanımız var. Bəli, Zaur bəy, Yusif Cəfərzadə musiqi məktəbində xanəndə Kamilə Abdullayevadan dərs alır. Eyni zamanda tar ifaçılığı üzrə də 5 il musiqi məktəbinə gelib, yəni 5 ili təhsili var. Ümumiyyətlə, şən təbiətli insandır. Hara gedir konsert verməyə xoşdur. İnşallah ki, gələcək parlaq olsa, yəqin Azərbaycan... Yəni, konserti nə mənada verir? O konsert vermək iki mənada olur da. Yığır başına. Biri var oxumaq mənasında, bir də gev konsert çıxardırsan. Oxumaq mənasında, hələ ki, oxumaq mənasındadır. Yəqin ki, inşallah gələcəkdə də belə olar. Sənə o anonsda oxuduğun oğlan budur. Düşərgəyə gedib aləmi qatıb bir-birinə. Bəli, atası desin onu. Yesin Tuki dolu par. Bəli, isim musiqi duyumlu uşaqdır, az yaşlarından musiqi ilə məşğuldur. Sanatoriyada nə yiyib onunla? Sanatoriyada yığışırdı, cəmat yığırdı başına, konsert verir, oxuyurdu onlar üçün. Yaxı sənə necə olur? Atasının da xoşu gəldi, yesin Tuki də, təsəvvür. Bu oxuyur, qızlar da yığışıb hamısı. Ay Allah, nə qəşək oğlandı, ata da fəxr edir. Niyə onu deyirsiniz? Hə, bu orada konsert çıxardıb sözün həqqi mənasında, hə Təranə? Elədirsin. Mən belə anladım təxminən ki, konsert nə konsert olub orada. Nə gözəl. Danış görək biraz özündən. Əvvələ salamlayıram sizin hər birinizi, efir qarşısında yerləşən tamaşaçıları. Haradasa bir 4-5 il bundan əvvəl biz olmuşduq o Rusiyanın Yesentükü şəhərində. Onda hələ indi mutasiya dövrünün səsində keçid dövrdür. Orada səsim daha yaxşı zil idi. Orada bir konsert salonu var idi ki, mən orada heç kəs yox idi. Keçdim rayal arxasına, musiqi sədə bağışlasında. Orada akord tutdum, başladım. Nə oxudun? Nə bilim, elə xalq mahnıları, Azərbaycan xalq mahnıları, muğamlar, hələ şeylər oxudum. Birdən baxdım ki, bütün zal doldu, hamısı ruslardı. O qədər xoşları gəldi. Hətta orada iştirak eləyəcək. Demək, orada başqası iştirak eləyəcəkmiş kimsə. O özü də gəldi, mənə təşəkkür elədi ki, çox sağ ol, çox gözəl. Öz musiqinizi çox gözəl təqdim elədim burada. Yəni, mən cəmatı toplaya bilməyəcəkdim, nə yaxşı ki, cəmatı bura yığdın, hə? İndi mən konsert verə bilərəm, demişdi, hə? Biraz özündən danış, nə işlə məşğul olarsan? Özüm, onu qeydəyim ki, əslən, Laçın rayonundanam mən, Bakı şəhərində yaşayırıq. 22 saylı musiqi məktəbində mən oxumuşam, 5 il tar sinif üzrə oxumuşam, 5 ildə xanəndə əlisin, bu il qutardım. Mərhum xanəndə Vahid Abdullayevin həyat yoldaşı Kamilə xanımını dərs alıram.
Belə də neçə yaşın var sən? 5 il ora, 5 il bura? Hə, mən elə uşaq vaxtından gedirəm də. Neçə yaşın var? O bəzən bir müğənni var, çıxar bəzən özün 25 yaş var, belə 40 ildir səhnədəyəm. Yəni lap onları oxşadın sən. 40 ildir səhnədəyəm. Zəhmət, mənim bu il 16 yaşım olacaq, amma elə bil ki orada muğama həvəsim çox idi, ona görə məni 3-cü sinifə atdılar muğamdan. 3-4 elə oxudum. Aha. Muğamdan 3-ə atdılar. Elə bir 5 il tar sinifini bitirdim. Ondan sonra birbaşa tarı mükəmməl bacarırsanmı? O qədər yox. Bəs piyanoyla da bacarmısan? Piyano yox, mən sadəcə belə öyrənirdikdən. Aha, elə-belə özün üçün məşğul olurdun. Bəs məktəbdə neçənci sinifdəsən? Məktəbdə 11-ci sinifə keçdim. 11-ci sinifdəsən. Yaxşı oxuyursanmı? Bəli, mən əslində iqtisadiyyatı hazırlaşıram. Sadəcə musiqini bir, nə bilim, bir hobbi kimi. Hə, həm də sağlıq olsun, gələcəkdə davam elək deməyi fikrim var. Gələcəkdə də xanəndə kimi də, ya iqtisadçı xanəndə olacaqsın. Hə, elə Allah qoysa da. Nə gözəl. Çalış. Çalış vergilər sayəsində gedəsən ki, özün özünə yol açasan gələcəkdə. Və qısa reklamlarımız var qarşıda. Kimyəvi təmizləmə məntəqəsini xatırladır. Hər gün ən azı 100 dəfə əllərini yuyan bu qadın 10 ildir ki, ailə üzvlərini də bezdirib. Bütün günü dayanmadan iş görür. Yuyur, silir, təmizləyir. Yenə də heç nə canına yatmır. Yuyucu toz, qabyan şampunlar, sabunlar, daha nələr, nələr. Ailənin qazancı ancaq bunlara xərclənir. Yenə də ürəyi rahat olmayan bu xanım studiyamızda nələri etiraf edəcək? Bunu sabah biləcəksiniz və sabah çox maraqlı bir efirimiz olacaq. Odur ki, diqqətlə izləyin, nələrin şahidi olacaqsınız sabah. Və hal-hazırda isə səni dinləyək. Aman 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 a
Kohumusunuz? Kohumus ha? Ha? Konşundu. Onu getirmişsin ki ayağa dursun. Böyle cemaatta böyle təsirat yaransın ki seni ayağısız alqışladılar ha? Bravo, əhsən belə qonşular. İndi belə qonşu tapmaq çətindir ha? Buyurun Anar Bey. Digər mikrofonu götür. Yusuf. Siz hansı ifaçılara qulaqsınız? Əslində səsində bir rəvanlıq var. Bir qəribə tembri var. Mən əsasən keçmiş Rübabə Muradovayam. Mən deyəcəyəm. Mən istəyirəm siz kişi ifaçılarına çox qulaqsınız. Yox, kişi ifaçılara qulaqsınız. Əbir Fətəliyev, Vahid Abdullayev, dən qulaqsınız. Siz Ağaxan Abdullayev qulaqsınız. Sonra nə bilim. Elə Qəzəfər müəllimə zəhərlər, Şüştər müğəmmə o qədər qulaqsınmışam. Bəhrələrlə. Kişi müğənnilərinə qulaqsınız və onlardan da nəsə bəhrələrsiniz. Amma çox maraqlı tembr vardı. Hə, belə toxunur adama, səs adama toxunur. Səs adamı birdən aldadır. Necə aldadır? Səs elə birdən elə oxuyur ki, fikrim başqa olur. Birdən elə oxuyanda da artistlik eləyir də, hə? Var, var. Oxuyanda da artistlik eləyir. Aldadır adamı belə. Əslində əsl səhnə adamıdır. Səhnə üçün maşallah, gələndən dil-dil ötdü, utanmaq, sıxılmaq, belə şeylər yoxdur bunda. Əslində, bu tələb eləyir, belə olmalıdır. Belə olmasa, oxuya bilməyəcək. Görkəmi də var. Görkəmi də var. Bir də mənim tövsiyəm odur. Yesintiki də ona görə konsert çıxardıb da. Bir tövsiyəm var. Çalışma çox zil oxumağa. Sən zil oxuyanda sənin səsin qaynayır, qaçır. Yox, yox. Tanallıq, tanallığı seçəndə elə seç ki, yumuşaq bir, həzin bir yerdə oxu və səs sənin üçün bir sükandı. Sükandı, onu harada necə istifadə edib idarə edəcəksən. Ona fikir versən, oxumağın düzələcək, yaxşı olacaq. Nə gözəl. Qəzənfər müəllim? Mənim də çox xoşuma gəldi, amma keçid dövrüdür. Bəli. Keçid dövrü olduğuna görə sən səsi çox qorumalısan. Mən ona görə dedim ki, bəli oxu, zil oxumaq. Amma onun səsi qalacaq. Əmin olun ki, onun səsi qalacaq. Yox, hökmən dəyişməlidir, Zahur müəllim. Oğlan uşaqlarında böyük əksəriyyətində, demək olar 99%-ında. Yox, çox el olur ki, batır, sonra heç olmur səsi. Sonra heç olmur və açılır sonra. Eləsi də var, açılır, amma bunda hiss olunur ki, açılır. Yəni, əksəriyyətin səsi dəyişir, yenidən açılır səs. Bunun üzərində biz, əgər uzun müddətli peşəmizdən bağlı olaraq eksperiment aparmışıq, görmüşük. İnşallah səsin açılar yaxşı olar. Anar, mənə sizə deyibdinizmi? Yox, mən sadəcə deyirəm ki, mütləq qulaq astıqca öz musiqi zövqünü tərbiyə eləsin ki, siz bu səs elə bir şeydir ki, həm də oxuma belə bir şeydir ki, bunun üzərində çox çalışmaq lazımdır. Elə çalışsa nəyəsə nail olacaq mütləq. İnşallah. Məsələ var ki, bu çox sərbəstdir. Bəli. Olduqca sərbəst belə. Rahatdır. Sanki burada doğulub, səhnədə doğulub. Ya, bayaq sizin dediyinizə, bayaq xanım Könül xanımı oxuyanlara söylüyordu ki, 24 yaşında çox gecdir artıq, indi nədənsə öyrənmək. Baxın, uşaqlıqdan öyrənə-öyrənə gələndə adam səhnəni də hiss eləyir. Rahat olur səhnədə. Artıq o mandraj deyirlər, yəni o həyəcan, o sıxıntı olmur içində. İnanın ki, o alqışlar onun səbəbi neydi? Görün necə tez ələ alır. Rahatlığının səbəbi oldu. Bir də söz deyəcəm.
Bak yenə alqışlayırlar səni. Bir dənə də söz deyəcəm. Bizim dövrümüzdə, Könül xanım da bunu təsdiqləyir. Bizim dövrümüzdə incə sənətə ya oğlanları, ya qızları, valideynləri çox buraxmır. Yəni bunu etiraf edir. Çoxsu geridə qalır. Gözəl səslər itirdi, batırdı, gedirdi. İncə sənətdən tamamən uzaqlaşırdılar. Amma o dövr üçün idi. Bu dövrdə bu problem yoxdur. Yani. Əksinə valideynlər tutur uşaqların əlindən, bəzi kişilər xanımların əlindən tutur gətirir. Var belə şeylərlə rastlamışıq ki, buna dərs keç, qoy bu oxumaq öyrənsin. Bunu mən şahid olmuşam. Və beləliklə xallarınızı görürəm. Siz bunu özü də maraqlı olandı. Maraqlı tipdi, hə? Oxumağı da maraqlıdır. Tipi var, tipi var. Bir adı belə qəribəlik var. Biri də qəşəngdir. Əla. Əsl incə sənət adamıdır. İncə sənət. Sən səhnə adamısan, atan. Hə. Təşəkkür edirəm. 10. Sağ ol. 10. 10 və 10. Bravo. Sağ olun. Sağ olun. Mən də hər bir müsahibinə öz minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar, təşəkkür edirəm. Sən sağ ol, həqiqətən də çox maraqlı bir tipajsan. Gəl otur burada. Gəl əyləş. Mən sonda istəyəcəm bizim bu iki qızımız, bir qızımız, bir oğlumuz var burada. Gəlin səhniyə siz hər ikinizdə. Az mı qaldı vaxtımız? Quzum, sən hara gedirsən, sarı gözəl, sən otur. Nə qədər vaxtımız qaldı? Aha. Hər ikinizdən bir Qarabağ şikəstəsi ilə verilişimizi yekunlaşdıraq olarmı? Dəyərli müsiflərimizə sonsuz təşəkkürümü bildirirəm. Digər mikrofonu da al, Könül Bibidən al. Aha, elə tanallıq. Qəzəfər müəllim. Onlara səs çatmaz, bəmdir, bəmdir. Ha, öz yeri, Lya. Lya'dan. Buradan oxuya biləcək misiniz? Aha. Time.
Thank you.